Gəlin danışağın mətbəxində bu dəfə maraqlı yemək resipləri olacaq. Sizin yeməklərinizi siz kimlər yiyəcək, hələ dadacaq? Çempionlarımız aparcımızı idmana çağırdı. Bizim idmanda sərhət yoxdur. İndi mən gələ bilərəm. Yeri gəlmişəm, sizə dəvət eləyirəm. Aktrisa Nahidə Orucova ilk dəfə studiyamızda ailə faciəsindən danışdı. Qoruya bilmədik. Qoruya bilmədik. Bircə qardaşımız. Xanım aktrisa gözyaşlarını saxlaya bilmədi. Anam da, atam da mingaran getdilər. İstanbul gözləyir. Müğənni Xəyyam Nisanov ekskluziv olaraq hit mahnılarını yeni aranjmanda Gəlin Danışaq'da oxudu. Xəyyam Nisanov verilişimizin yaradıcı heyətindən nəyi xahiş etdi? Bütün bunlar və daha çoxu saat 11-də Gəlin Danışaq'da. Sizin dəvətinizi gözləyəcəm.